Özünü məşğulluq proqramı ötən il bildiyiniz kimi 7200 insanımızı cəlb etdi və 6000 ailəyə biz aktivlər payladıq artıq bu günədək. Cari il ərzində bu proqramın daha da genişləndirilməsi 8-10 minə çatdırılması nəzərdə tutulur. Növbəti ildən isə Dünya Bankı ilə də bizim birgə müzakirələrimiz gedir və Dünya Bankının krediti hesabına maliyyələşdirilərək əlavə bir layihədə başlanacaqdır və təqribən 7000 işsizlikdən sığorta fondu hesabına, digər 7-8 min isə Dünya Bankının vəsaitləri hesabına, orta hesabından gənəl ildən etibarən bu sayın 15 minə qaldırılmasını planlaşdırırıq. Burada söhbət 15 min ailədən gedir. Yəni, orta hesabdan bir ailəni 4 nəfər götürsəz, 60 min insana çox ciddi şəkildə bu dəstək olacaqdır. Və eyni zamanda ölkəmizdə 15 min kiçik və mikro biznesin yaranmasına səbəb olacaqdır. Əlbəttə, təcrübə göstərir ki, heç də yaranan bütün kiçik və mikro bizneslər uğurlu olmur. Ona görə də aktivlər paylanandan sonra rübli əsasda monitorinqlər davam etdiriləcəkdir və artıq 2 illik dövrün sonunda biz nə qədər biznesin uğurlu olaraq fəaliyyətini davam etdirəcəyini və davamlı olacağını görəcəyik.